Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində məktəbə, bağçaya, bazara yaxın belə bir iki otaqlı, tam əşyalı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz tam təmirlidir. Bütün əşyaları ilə birgə satılır. Gördüyünüz bütün əşyalar qalacaq. Alıb kirayə də verə bilərsiniz, yaşaya da bilərsiniz. Rahatlıqla 300 manata kirayə vermək olar. Xırdalanda yerləşir. 2-9 saylı məktəbə yaxın. İlk öncə gəlin sizi evimizin giriş qapısı ilə tanış edim. Gördüyünüz qapı evimizin giriş qapısıdır. Evə daxil olduqda burada solda yerləşir. Deməli, sanitar qovşağımız. Bura evimizin mətbəxidir. Mətbəx də gördüyünüz kimi normal ölçüdədir. Qazı suyu işığı daimidir. Bura evimizin qonaq otağıdır. Belə bir qonaq otağı var. Gördüyünüz bütün əşyalar qalacaq, götürülməyəcək. Dayı demişkən, qəndanda qəndinə zam var. Burası evimizin yataq otağıdır. Belə bir yataq otağı da var. Evimizin startov qiyməti 43.500 manatdır. Real müştəriyə cüzi endirim olunacaq. Yəni sonu 43.000 manatdır. Kupçalı evdir. Nəzərinizə çatdırım ki, evimiz kupçalı evdir. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.